Değerli sənətkar Elman Namazoğlu qonağımızdı. Hoş geldiniz verişimizə. Kamilə Nəbiyeva bizim əzizimiz. Kamilə hoş gəlmisən. Mirəlləm də bir arasına bizə qoşulacaq və nə etmək istəyirik? İfa edirsiniz yoxsa? Aha. Mahnı var, oradan verəcəksiniz yoxsa canlı olacaq? Aha. Birazdan istəyirsiniz onu eləyərik, əl eləyərik. Kamilə səni dəvət edirik. Thank you.
Teşekkür ederim. Çok sağ olun. Bir daha hoş geldiniz verişimize. Tabii ki sizin bütün ifalar dinlemek büyük bir zevktir. Ve ekran karşısında bizi izleyen bütün tamaşaçılarımıza selamlar. Öyle siz orada eyleşin. Kamil seni davet ediyorum bura. İfanla. Ben düşünüyorum ki bugün güzel bir ritmik nekme ile başlayacağız. Bir evvela tamaşaçılar bir selamlayalım. Mikrofonu götür. Mirelem de haradasa gelip indi çatacak. Hanımlar gecikende başa düşürüm. Beyler gecikende biraz başa düşmüyorum buraya. Mesela sen bak bu libası giyinip, bugün makyajı olup hem zaman gibi çok güzel sen. Çok sağ olasın. Salamlar tamaşaçılarımızı. Sizleri salamlıyorum. Bütün tamaşaçılarımızı salamlıyorum. Değerli sənətkarımız Elman müəllim başta olmaqla değerli musiqiçilərimizi salamlıyorum. Nane xanım inşallah ki bugün çok güzel bir veriş olar. Güzel bir konser adamıyla tamaşaçılarımızı feyziyap edecek. Buyurun. Aha. Ellerin kendini
Yaşlı kimi, leyli kimi sevrem, aman aman aman. Yarım aman aman. Aman aman aman. Aman aman aman, aman aydın. Bakan gözlerinin içmesine kurban olum, şirin şirin sözlerinin koşmasına kurban olum. Ana bakan gözlerinin gemzesine kurban olum, şirin şirin sözlerinin her satrına kurban olum. Ne yalansın bu işme naz, gel derdimi yazan. Hasretine kurban olum, kurban olum, kurban olum, hasretine kurban olum. Tamaşaçılarımızı bilelim, buyur. Uzun zamandır görüşmedik. Elma Merim'den başlattık. Buyurun Elma Merim. Milyonlarla tamaşaçılar, sizi sevenler ekran karşısına bugün toplandımdır. Evet. Çünkü bir musiki böyle bayramı yaşayacağız. Güzel evet, musikler evet. Dinleyeceğiz sayenizde. Allah can sağlığı versin. Bayramlarımız mübarek olsun. Geçmiş bayramlar tabii evet. Ki. Mirelemi de hoş gördü, Kamil Hanım da hoş gördü, sizi de hoş gördü İnanı Hanım. Çok sağ olun. Güzel günlerde hemşe olasınız. Tamaşaçılarımızı da salamlayırız inşallah. Bugün güzel güzel musikilerle inşallah dinleyerler Allah'ın kömürlüğüyle. Salamasılığı olsun. Neçe neçe genç, zamanı da genç indi artık. Sahnede çok profesyonel ve peşekar senetkarlardan gelir. Söhbet ki evet. Sizi dinlemek için gelirler. Bunlar danışılıp almışsın bizim verilişte. Hatta son... Ehtiram sen de açmışsın da ehtiramı salamlayıram buradan. Dedi ki böyle, son köpüğümüzü de yığırdık ki gedek o mekana dinleyek Erman Namazoğlu'nu. Görün ne kadar güzel bir senetkarsınız. Bəli, olub olu böyle şeyler. Bəli. O senetkarlardan da ki, valla o nadir incilerden de Allah can sağlığı versin. Sağ ol, teşekkür ederim. Mən herkes salamlayıram, bizi izleyen tamaşaçılarımızı, sizleri Nana Hanım. Uzun zamanda görüşmürdük. Bəli. Və əziz sənət dostum Kamiləni, çox dəyərli musiqiçilərimizi. Güzel musiqiçilər qonağımızı bir-birinə. Mən orada dayana bilmədim. Maşallah. Açıqı dayana bilmədim. Dedim, yox, mütləq
Beraber ifade edelim. Dürenem gelip o uzaktan ona işare edelim. Gece kimisin? Deyir ki, hacı var, işare edilir bana. Dürem ki, canlı yayında böyle şeyler olur tabii ki. Dürem hanımlar makyaj olunur, giyim giyinir. Aydın mesele de hacı olur ki, oradan hakikaten öten günde başıma gelmişti. Aydın mesele de biz bunu başa düşürük. Diğer komşu kanalda. Seni gözlemiyorlar. Çeşkişteydim, oradan gelmeye biraz uzun çeşti. Laf yaxşı. Hürmet amaçlaşılar, biz öyle böyle musiqi gözlemişsiniz ama seni bağışlamam için bir səbəb var, bir məsələ var. Hacım. Mən bugün gələndə dedim, çoxdan da işitmirəm o mahnını sənin ifanda, anonsa da salmışıq. Mütləq oxumalısan da, xayiş edirəm, oxumalısan. Bilirsən də, nə deyim? Nə olardı sevgilim? Allah Allah. Bax beləcə qalaydı, üzür mənə ayrılıq. İlk bizdə olmuşdu, bugün də konsert proqramındır və olsun. Sizin təkidinizlə olub bu mahnı. Elə elə də davam eləsin, amma nə qədər, neçə milyonlarla baxış var, bu sənin uğurundur. Janrım, belə deyək də, o ifadan sonra mahnı janrı daha çox mən müraciət elədim. Görsən mi, nə gözəl bir... Açığı o nanəli proqramı, yəni siz olduğu üçün demirəm, həqiqətən də bu dünyanın hər bir yerində o sevilirdi, o proqram. Bugünkü gündə biz rastlaşırıq da, elə Kamilinin dəfələrinin olub, Elman müəllimə də Allah can sağlı versin, elə olub məclislərdə ki, o söhbəti, o sözləri biz eşitmişik ki, yəni bizim o həqiq proqrama çox ehtiyacımız var. Norveçdə, salamlayırıq sizi. Amerikadan biləm zəyən vurmuşdu zəhərli. Bəli, bəli, bəli. Salamlayırıq buradan Ramin müəllimi. Oslo Azərbaycan evinin rəhbəri. Bu yaxında ilə biz Novruz bayramına əlaqədar Kamili ilə bərabər orada həm də bizim Beynəlxalq Muğam Mərkəzinin bircə təşkil elədiyi bir Novruz bayramı konsertidir. Mənə belə xəbərlər verin. Mən çox sevinirəm. Çünki Azərbaycan xalqı çox zövqlü bir xalqdır. Azərbaycan elə görkəmli bəstəkarları var ki, mən deyirəm, o bəstələrin, hə İlman müəllim, bir plagiatını bir eləsin. Mümkün deyil. Çünki zəngindir Azərbaycan musiqisi. Təbii ki, dünyanı siz də gəzirsiniz, mən də gəzirəm. Hər kəsə özü nə varsa o gözəldir. Amma həqiqətən də Azərbaycan musiqisi möhtəşəmdir. Yəni, bəli, yəni bu həqiqətdir. Hörmət amaçlaşlar, davam edirik. Mən isə qısaca sponsorlarımız haqqında danışmaq istəyirəm. Deməli, kontaktom artıq aprelin 14-dünədir. Kontaktda nağd alışda 50%-də indirimdən faydalanmağı unutmayın. İstəli alışda isə smartfonlar və notebooklar, qulaqlıq və smart saatlar ilkin ödənişsiz, 18 ay faizsiz və komissiyasız, televizorlar, məişəyə texnikası, qab-qacaq, ev teksili və mebirlər 24 ay faizsiz və komissiyasızdır. Kampaniya bitməmiş, dəyərləndirin. Ətraflı ulduz 60-60 və kontakt.saytından məlumatları əldə edə bilərsiniz. Ovqat qalabasaları və sosisləri çox dadlı, çox gözəl, keyfiyyətli, qatqısız, şəriət qaydalarına uyğun olaraq hazırlanır halal sürələrin bəzəyi şuarı da belədir və lerikdən gələn xammaldan hazırlanan bir gözəl keyfiyyətli məhsuldur. Üzərdən çox çeşidi var. Tərkibində yalnız və yalnız kərəyağı var. Bir dəfə kim baxsa, bilirəm ki, çox bəyənəcək. Ətrafımızda hər kəs çox sevir ovqatı. Abşeron Ticaret Mərkəzi isə evə nəsə lazımdır? Siqət özünüzü yormayın. Abşeron Ticaret Mərkəzinə gedin. Tikinti materialı, ofis mebili, ev və bağ mebili, xırdavatla elektronikaya qədər sizə lazım olacaq. Hər şey inanılmaz qiymətlərlə buradan əldə edərsiniz. Və evin üçün hər şey şuarı da belədir. Ünvan, Lüqbətən Darisi, Xocasən yolu 57-dir. Reproduksiya Sağlamlıq Mərkəzi uzman doktorun dörd olun bacı sonsuzluğundan əziyyət çəkirsinizsə, uzun illər övlad sahibi ola bilmirsinizsə, Reproduksiya Sağlamlıq Mərkəzinə müraciət edin, sən ana olacaqsan, bu Reproduksiya Sağlamlıq Mərkəzinin şuarıdır. Öndər Tulum bacı işinin peşəkarı, savadlı bir həkim, yəni həkim də olanda, yəni siz necə, mən Zümtib Universitetinin məzunuyam. Həmişə mənə elə gəlir ki, ilk müalicə, həkimin ilk müalicəsi psixoloji o ünsiyyətdən başlayır və əminəm ki, Öndər bəyim bütün xəstələri Öndər bəylə ünsiyyətdə olanda və digər bizim gözəl Azərbaycanımızın savadlı peşəkar həkimləri var, o birinci o enerjini alırlar. Və ölkə xaricində getməyə ehtiyacı yoxdur. Azərbaycanımızda belə savadlı bir həkim var, Öndər Tulum bacı. 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Mütləq zəng vurun, əlaqə saxlayın. Biz bu qədər danışdıq. Mən musiqiçiləri elan edəyim. Hamı bugün orucuydu. Allah orucumuzu qəbul eləsin. Allah sizin orucunuzu qəbul eləsin. Allah dualarımızı qəbul eləsin. Mirələm, sən də. Allah qəbul eləsin. Gözəl bir aydır. Gözəl mübarək aydır. Hər kəsin Allah orucunu qəbul eləsin. Doğrudan gözəl bir aydır, mübarək aydır. Çox gözəldir aydır, bəli. Sevirəm bu ayı. Və sizi təqdim eləmək istəyirəm. Hər zaman bizim qonağımız olmuşsunuz, olsunuz da. Mən Qarmonda Vahid Quliyev, Vahid Fortepiano, Qarmon neçə illərdir, artıq uzun illərdir səhər verilişimizdə hər zaman bizimlə bərabər ifalarda, gözəl ifalarınız. Hamısı tarixdir bunlar. Verilişə baxanda hamınız siz o verilişlərdəsiniz. Teymur Hətəmov,
digər sintezatorda. Naxırda Teriman Məmmədovdur. Teriman, xoş gəldiniz sizə və zərbalətində Eldəniz Abdullayevdir. İlman müəllim də ki, təbii ki, yuxarı başda olacaq indi. İlman müəllim, o mahnını ümumiyyətlə Məhəbbət Kazımov üçün müşahidə eləmisiniz siz? Mikrofona bir dənə danışaq. O da, hə? Ola bilər, təbii ki. Allah rəhmət eləsin. O qədər ifalar olub ki. Sənətkarımıza Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Təbii ki, böyük sənətkar. Ola bilər, ifa eləmişik onu. Tövbələrdə ifa eləmişik ola bilər ki. Məclislərdə tez-tez mi görüşürdünüz? Mən işləmişəm Məhəbbət Kazımovla da bir yerdə işləmişəm. Təbii ki, onda... Mən işləmədiyim müğənni olmayıb. Sizlə işləyə bilməyən gərək səsi olmasın, yoxsa... Tələbat olub, ona görə bir yerdə olmuşum ben. Allah, yani bildiniz ne demek istəyirəm de, yaxı, ansamblından səs bir, belə deyək de, o mühteşem beraber olanda gözəl olur da. Elbette ki. Bir de görürsən, gözəl ifadır, ama bir şayet o deyil. Və artıq insan tamamlanmalıdır. Tamamlanmalıdır, o gözəlliyi çatdırmalıyıq biz. Elbette ki, tamamlanmalıdır. Çünki ya müğənni, əgər xanəndə zəif olsa, dəstə güclü olsa, ya dəstə zəif olsa, müğənni güclü olsa, orada tamamlanmayacaq heç nə. Nə qədər də nə eləsə mümkündür. Və belə oxuyanlar ümumiyyətlə maşallah istedadlı oxuyanlar. Yəni ikisi də maşallah. Dərs bizə də həvəs gəlir. Səhnəmizin bir-birləri. Mənim üçün onlar oxuyanda belə necə oxumaq olar? Fikirləşirəm, yəni bu Allahın verdiyi istedadlıdır da. O anadan gəlmə sənətkar. Bəli. Məsələ bambaşqa bir şeydir. Bəli, bəli, bəli. Allahın izni olmalıdır buna. Əlbəttə ki. İkisi də ailəsinə yararlı övladdır. Maşallah. İkisi də maşallah. İkisinin de eyni həyat hekayesi var. İkisi de ayaqsa özleri bak, öz güclərinə dayanan övladlardılar. Valideynlər halal valideynlərin gətirir zəhmətlə böyüyən övladlardır. Bəli. Və onlar çox önəmli deyir. Zəhmətkir. Zəhmətkir. Əsas odur ki, zəhmətləri var. Allah da onu dəyərləndirir, qiymətləndirir. Maşallah olsun. Mən Emir Ələmi bir də valideynlərini Kamilə onsuz da ev, bizim dəfələrlə atası ilə Allah rəhmət eləsin. Gəni-gəni rəhmət eləsin. Qonağımız olub, amma valideynlərini qonşu kanallardan birində Aytəkin verilişi idi. Orada gördüm valideynlərini. Salamlayırıq buradan da Aytəkin xanıma. Mən baxdım valideynlərə, baxdım və bu yaxınlarda bir yerə getmişdim. Mənə dedilər ki, bunları Emir Ələm gəldi aldı valideynləri üçün. Deməyəcəm ara. Görürsən, sən sorağın gəlir mənə. Belə bir qürurlandım, bir belə elə kövrəldim. Sevinirəm belə şeylər görəndə. Çünki bir insan... Bəli. Ürəyiniz var olsun. Və həqiqətən gözəl bir şeydir. Hər insan onu duymur. Ən yaxşısını almışdı ya. Elə belə yox. Ən yaxşısını almışdı valideynlərinə. Axı bu qürur verici bir şeydir. Əlbəttə ki, maşallah. Yəni sənin kimi övladdan Allah nəsib eləsin valideynlərin hamısına. Təşəkkür edirəm, çox sağ olun. Gəlin, biz danışsaq danışacağıq. Mirənəm, başdan mən bu Peter'ı bura qoyacağım bu dəfə. Bak beləcə qalaydım, bak beləcə qalaydım.
ben öşe, sen güneşe bahaydın, ben de sana hemişe. Sen bir çamal aydın, ben ise şehli ben öşe, sen güneşe bahaydın, ben de sana hemişe.
sen bana sevmeyi öğrettin. Evvelce sen bana sevmeyi öğrettin. Öğretmeyi bilirsen unutma öyle. Maşallah, nece okursunuz siz. Gezdiğin yerleri çok dolanmışam, eşkinin oduna gizli yanmışam. Eşkinin oduna gizli yanmışam. Artık bahar değil, karlı bir kışam. Pişman olsan da aktarma beni. Oduna yansam da aktarma beni. Pişman olsan da aktarma beni. Odlanıp yansam da aktarma beni. Pişman olsan da aktarma beni. Odlanıp yansam da. Pişman olsan da aktarma beni.
Düşende türbeye gül ben hayale akşamlar. Mehebbet ehli düşende.
Arkadaşlar devam edirik. Biraz önce qonaqlarımızın hatırlattığım bir məqam vardı. Nanəli təkidlə oxutdurduğum bir neçə nəğmə var ki, onlardan da yenə deyim təkidlə. Yarı səndə, yarı məndə nəğməsi. Salamlayırıq buradan, dəyərli sənətkar Adaş Ağayevin imzalı nəğməsidir. Maşallah, Elman bəyim, siz eşitmişsiniz o ifanı, bunların ifasını eşitmişsiniz bu gözəl insanları. Yəqin ki, yəni Instagramda paylaşmışdım mən bir dəfə, YouTube'da var. Hər dəfə inanın dostlar, yəni özümüz bunu elədiyimiz üçün deyil, həqiqətən də siz o qədər onu gözəl ifa elədiniz ki, orada iki gənc, yox onu görüntülü olaraq istəyirəm, görüntülü olaraq istəyirəm, xayiş edirəm onu tez göndərim bura və bugün alınsa onu istəyərəm. Yadımda qalan sizin repertuardan nəğmələr var da, sonra mirələm, sən o qədər mahnı ifa eləmişsən, məsələn bu görüntü də mənim tez-tez qarşıma çıxır. Allah qəni qəni rəhmət eləsin. Balı olan Əşrəfovla olan verilişdən sən o... Əlünlərin əlimi. Ay, sən onu necə gözəl... O qədər də Allah ruhunu şad eləsin. Bəyəndi ki, gördüm, rəy açıldı, sevindi ki... Bəli. Bilmirəm, elə nəğmələr var ki, istəyirəm ki, sən, Kamil onları bir doxub yazdırasınız. İnşallah. İnşallah, eləyərik. Hörmət tamaşaçılar, mən istəyirəm sponsordan danışım, daha sonra o mahnını işləyəcək. Şivay, deməli, kontaktom. Aprelin 14-nə də kontakta nağd alış əli faizədə gendirimlə faydalanmaq unutmayın. İstəri alışsayız, smartfon, notebook, qulaqlıq, smart saat, ilkin ödənişsiz, 18 ay faizsiz və komissiyasızdır. Televizor, məşəyə texnikası, qab-qacaq, ev təksili və mebillərin 4 ay faizsiz komissiyasızdır. Kampanya bitməmiş, dəyərləndirin, ətrafı ulduz 60-60 və kontakt.az saytından bütün məlumatları əldə edin. Ovqatın isə xüsusi sponsorumuz var. Ovqatın haqqında danışım, yəni lirikdən gələn xam maldan hazırlanır, qatqısız da tərkimdə yalnız kərə yağından istifadə olunur və ən əsas odur ki, evə tez gəlmişsiniz, nəsə hazırlamaq istəyirsiniz. Ovqatın soba səslərindən istifadə edin, tez hazırlanır, çox gözəldir, keyfiyyətlidir, şəriət qaydalarına uyğun olaraq hazırlanır və ən müasir standartlara cavab edən avadanlıqlarda. Abşeron Ticaret Mərkəzi isə oğul evləndirən, qız köçürən, hər kəs evini təmir edən, bağdan mebil almaq istəyən, hər kəs Abşeron Ticaret Mərkəzindən ev üçün nə lazımdırsa, ofis üçün oradan əldə edə bilər. Lütfətən Darisə Xocəsən yolu 57-də yerləşir. Uzman doktor Benjamin Kerimov, oftalmoloq, cərrah, 5 il tibb təhsilini Kanadanın məşhur universitetlərindən birində alıbdır. Torlu qışa, buynuz qışa, refraktiv katarakta, glaukoma, premium linza plantasiyası və göz qapağı cərrahiyyələrini icra edir. Hazırda Kəpəz Hospitalda göz bölməsinin rəhbəri olaraq çalışır. Əlaqə nömrəsi 052-22-20, 052-22-22-21 əlaqə nömrəsidir. Reproduksiya sağlamlıq mərkəzi uzman doktor Öndər Tulumbacı, sonsuzluqdan əziyyət çəkirsiniz, uzun illər evlat sahibi olmaq istəyirsiniz. Ünvan, reproduksiya sağlamlıq mərkəzi və savadlı peşəkar həkim, işini bilən, yəni gözəl bir savadlıqla sahib olan və nə qürur verici bir an var ki, hər zaman mən bunu söylürəm efirdə. Çox sevinirəm, gözəl həkimlərimiz var Azərbaycanda da, oradan da dövlətimizdə o qədər gözəl savadlı həkimlər var. Öndər bəy də onlardan biridir, 25 ildən çox fəaliyyət göstərir. Azərbaycanda onun qəbuluna düşmək üçün gəlirlər. Odur ki, sonsuzluğa bağlı probleminiz varsa, müraciətini 051-970-4050 nömrəsi əlaqə nömrəsidir. Ləzzət Şiriniyyat evində İrayda xanım, çox sağ olun, təşəkkür edirik. Gözəl hər zaman ləzzət, yasamada yerləşən ləzzətdən gedir söhbət təbii ki, çox gözəldir. 2017-ci ildən fəaliyyət göstərən İdə Parfum, 100-lərdən çox ətirləri var və belə gözəl xonçay üçün, hədiyə üçün belə gözəl bir yenilik təqdim edir. Odur ki, siz də əldə edin, İdənin çeşidləri çox, 100-lərdən çox çeşidi var. Mənim təşəkkürlərim isə geyimə görə Ridik Laba təşəkkürlər. Makyajıma görə isə hər zaman olduğu kimi makyajım Suru Hüseynə aiddir. Suram, əzizim, nə söyləyim, o qədər günü gündən gözəl make-upla, mən istəyirəm ki, belə deyim də, sənin bütün ərişlərini şəkil olsun, rəsim olsun, bir şey olsun yəni. Burada görüntülər ancaq videolar var. Amma həqiqətən də sənin silsilə öz gördüyün işlər YouTube-da tamaşaçılar təqdim edirsən. O qədər istedadlısan ki, maşallah, sənə yalnız və yalnız uğurlar arzu edirəm. Düşünürəm ki, səni hamı çox istəyir həmkarlarında. Və mən saça görə Kamilə Məlikzadə, bizim gözəl Kamilə təşəkkürümü bildirirəm. Neçə dəqiqəmiz var bizim? Mənə dəqiqəni deyin. Çox gözəl. Fragment edə bilirik, yoxsa necə mənə bir dənə onda deyin. Varmı, hazırdır mı? Hələ, onda səsi biraz verin, bir köklüyüm dostlarımızı, o səsi verin verilişdən, proqramdan. Hörmət tamaşaçılar, nanəli verilişidir, yadımda deyil, illər çox oldu, neçənci ildir, bilmirəm. Və indi o mahnını bir eşidərik. Alınar yoxsa alınmaz? Erman əlim, alınar o mahnı? Qardaş,
Elbette bizi alınmayan bir şey yoktu. Alınmayan şey yoktu. Tabii ki istek olmalı. Bəli, Allah sizi var eləsin. Ne yaxşı ki varsınız. Teşekkür ederim. Çok sağ olun ki geldiniz. Değerli müziklerinizle beraber. Çok sağ olun dostlar. Ve sonda söz sizdədir. İnşallah. Buyurun. Gəlin. Siz o biraz verin dinleyin ki mahnıya. Ses ver. Göğüzümde yağış mende, dolu sende. Çiçek biti gül üzümde, bir mana var her sözümde. Bir buludu göğüzümde, yağış mende, dolu sende. İndi canlı, orada da canlı olup burada da canlı olacak. Buyurun.
Göy özümden yağış menden.